da istəyirəm münasibət bildirəm bu hadisəyə ki, görün hansı vəziyyətə gəlib çatıb ki, özünü azadlıq carçısı elan edən dövlətin başçısı gətirir, Qudsi İsrailin paytaxtı elan edir və bir səfirliyimi ora keçirəcəm. Bütün hüquqların, azadlıqların kobud şəkildə pozulmasıdır, bundan o yanası ola bilməz. Bütün beynəlxalq qanunvericiliyin tapdalanmasıdır. Bundan sonra onlar nə üzlə başqa ölkələrdən hansısa azadlıqlara riayət eləməyi tələb eləyəcəklər. İslam ümmətinə bütün şərait bunu diktə edir ki, birləşmək zamanıdır. Ayrılıq zamanı deyil, vəhdət zamanıdır, birlik zamanıdır, ortaq dəyərlərin qabardılması zamanıdır. Sünni ilə şiə qardaş olaraq bu böhrandan çıxa bilərlər, bu düşmənlərin müqabilində diyana bilərlər. Bizə belə bir tərz təfəkkür lazımdır ki, bəşəriyyəti birləşdirə bilsin, insanları birləşdirə bilsin. Nifaq toxumu səpən, ayrılığa dəvət edən düşüncələrə bütün İslam ümməti yox deməlidir.